bugün ailelerde mövcud olan parametrelerden belki de en büyüğü məhz qeyd elədiyimiz ailə mifi ilə bağlıdır. Her bir ailənin özünə məxsus mifi olur. Söhbət ailə deyərkən mən 3 nəfəri nəzərdə tutmuram. Hətta biz bura tayfalarda daxil edə bilərik. Tutaq ki, deyirlər ki, bu tayfa iqtisadçı tayfasıdır. Sonra o biri tayfa deyir, həkim tayfasıdır. O biri tayfa pedagog tayfasıdır. Və zaman zaman bu formalaşır. Hətta ailə psixoloqları qeyd edirlər ki, 3 nəsildən bir ailə mifi formalaşır. Misal üçün, belə ailələr var ki, deyirlər bunlar dalaşan ailələrdir. Və ətrafda hər hansı bir mübahisə, söz, söhbət, konflikt olarsa, çox zaman deyirlər, filan tayfam orada dalaşırdı. Deyir, siz oradan bilirsiniz. Və onlar dalaşandılar. Yəni, bunlar artıq bunlar haqqında mif yarandığında, bunlar bu mifin daxilində hərəkət edirlər. Və nəzərə almaq lazımdır ki, mif hər zaman aktual olur. Tutaq ki, tayfa var ki, onların belə deyək də, bu yazılmayan bir formada olur, yazılan bir formada olmur. Deyir ki, onlar çox mehriban tayfadırlar. Ola bilər ki, o tayfa öz-özlüyündə, içlərində bir-birindən konfliktdə olsunlar. Bir-birinə mübahisələri olsun, xoşa gəlməz şeylər baş versin. Bu nə zaman onların mehribanlığı ortaya çıxır? O zaman ki, həmin tayfaya bir kənar müdaxilə olarsa. Yəni, kimsə onlara qarşı bir söz deyəcəksə, onlar bütün davadalışı kənara qoyub, o, belə deyək də, dırnaq arası düşmənə qarşı çıxacaqlar. Və yaxud onların bir xeyriş olanda hamı bir yerə yığılır. Xeyriş bitirən kimi yenə də onlar arasında mübahisə, konflikt və çəkilirləri kənara. Yəni, mif aktual olanda artıq onlar yığılmağa başlayırlar. Ailə mifi də ailənin dayanıqlılığını saxlayan bir üsuldur, bir normadır ki, buna tərəflər hər bir halda riayət etməyə bacarmalıdırlar. Bunu necə müəyyən etmək olar? Tutaq ki, oğlanla qız əgər münasibət qurularsa, ailə qurmağa qərar verirlərsə, hər iki tərəf o tayfada söz sahibinin kimin olduğuna diqqət yetirməlidirlər. Hətta onu necə çağırırlar, onun ad günü necə, ayın neçəsidir, o tayfada əlamətlər, hadisə haçan olub, o tayfada ən böyük zərbəni haçan alıblar. Bunlar hər biri o tayfa haqqında ayrı-ayrılıqla məlumatlı olmalıdırlar. Tutaq ki, ailə 5 nəfərdən ibarətdir. Ata, ana, nə bilim, qardaş, bacı. Ancaq söz sahibi nə atadır, nə anadır, nə də qardaşları, nə bilim, dayısıdır. Ailə quran güddükdə ki, xanım bunu bilməlidir, bu tayfada söz sahibi kimdir. Eləcə də oğlan da bilməlidir. Bəzən görürsün ki, ailəni idarə edən ailənin içində olmur. O tayfanın aqsaqqalı var, o tayfanın yönəldən var. Hansı ki, mif də onun ətrafında formalaşır ki, onu qorunmaq lazımdır. Elə miflər var ki, vələ, ailənin dağılmasına gətirib çıxarır. Bunun üzərində zaman-zaman çalışmaq, müəyyən bir normaya gətirmək lazımdır. Ancaq elə də mif var ki, o dəstəklənməlidir. O, biraz da möhkəmləndirilməlidir. Nəyə görə? Tutaq ki, bəzən olur ki, ailə daxilində konfliktlər olur. Ana qızına deyir ki, bizim tayfada belə bir şey olmuyor. Bacarırsa münasibətləri tənzimlə, bizdə boşanma yoxdur. Ya qalarsan, ya ölərsən. Yəni, o qızı o ailədə saxlayan nədir? O mifdir. Fərqi yox orada münasibət nə formada. Bu, ayrı bir mövzunu söhbət. Yəni, bu mifdən çıxış edərək xanım münasibəti düzəldirir də. Ancaq elə tayfa var ki, onlardan mif boşanır, boşansın da. Xırda bir konflikt çox rahat bir şəkildə ailəni dağıdıb çıxıb gedə bilir. Ona görə bu miflərin strukturuna fikir vermək lazımdır, quruluşuna fikir vermək lazımdır və bunun üzərindən ailə psixoloqu ola bilər mifin üzərində korreksiya işi aparsın, ola bilər ki, dəstəkləsin. Ən sonda mövcud olan, yaranan ailənin dayanıqlılığının qorunmasına fikir verməli, diqqət etməlidir.